Azərbaycanda 2019-cu ildən bəri qeyri-neft-qaz sektorunda 350 min iş yeri yaradılıb. Bunu İqtisadiyyat Naziri Mikayıl Cabbarov Bakıda dayanıqlı maliyyə və investisiya mövzusunda keçirilən 2-ci Bakı forumunda deyib. Bildirib ki, hazırda qarşıda duran vəzifə Azərbaycanda 2022-2026-cı illərdə qeyri-neft-qaz sektorunu daha da inkişaf etdirmək, eləcə də ölkəni yüksək gəlirli ölkələr qrupuna daxil etməkdir. Beş ildən daha qısa olan bir müddətdə özəl qeyri neft qaz sektorunda 350 minə yaxın yeni iş yeri yaradılıbdır. Bu orta hesabla ildə 70 min iş yeri deməkdir və müqayisə üçün bu əmək bazarını tərk edən və eyni zamanda əmək bazarına daxil olan vətəndaşlarımızın sayından üstün olan bir rəqəmdir. Son 20 il ərzində Azərbaycanda ümumi daxil məhsul